Bir şəhid də düşünün, anası nişan ayaqqablarının içərisində heç zaman solmayan güllər əkir və bəsləyir. Nəzakət ana deyir ki, əkdiyi güllər ilin heç bir fəsli solmurlar. Tez-tez xırda çiçəklər açacaqlar. Ona balasını, 23 yaşında vətən uğrunda canından keçən Turalını xatırladır həmin çiçəklər. Gəlin birlikdə görürsünüz monitorumuzdan ananın da dediklərini dinləyək. Özü 23 bahar yaşadı. Mən bu gülə başqa gül demirəm. Mən bu gül görəndə elə bilən balam da deyirəm mənim 23 baharlı balam. Sənin toy nişan ayaqqabında mən güləkdim, gül qurumur. Özü kimi taravətli qalıb, qurban olur. Deməli, bu özü pörək eləyir artıq. Mən bunu qayçıyla alıram bəzi yerləri. Yamı bir daha yenidən təzdənlən başlayır. Bax, belə yam yaşıl, təravətli və yay gələndə xırda-xırda çiçəklər açır. İnanın ki, istidə ya şaxtada da bir dənə ona heç nə təsir eləmir. İlim bütün fəsli belə yaşıl qalır, təravətli qalır. Bəli, bax, belə təravətli, elə gözəl xırda çiçəkləri var.